Mənim həbsim ilk gündən qanunsuz idi. Ölkədə həyata keçirilən siyasi repressiya siyasətinin nəticəsi idi. Zəhmət olmasa çöldə çəkilsin. Burada olmaz. İki kəlmə söz deyə keçin başladı. Və nə qədər ki Azərbaycanda söz fəaliyyət azadlığı məhdudlaşdırılıb, repressiya mühiti hakimdir, repressiya siyasəti dövlət səviyyəsində həyata keçirilir, o vaxta qədər repressiya aparatı fəaliyyət göstərir, ölkədə siyasi məhbus problemi həll olunmamış qalacaqdır. Bugün bizlər çöldə çəkib, çöldə danışır. Səhərdən orada bütün televiziyalar çəkib, ona heç kimlə etiraz eləməyir. Canlı yayın gedir, özlük pis vəziyyətə salıq. Canlı yayın gedir. İmkan verir, burada göstərməyir. Sizlik bir şey yox, sakit olun, problem yox. Çöldə danışın da, burada olmaz. Səhərdən laf içəri danışın. Onu bizə olmur. Laf səhərdən içəri danışın. Mən sözümü davam etdirəm. Biz bugün azadlığa çıxsaq da bizim çox dəyərli silahdaşlarımız, dostlarımız bugün siyasi məhbus həyatı yaşamaqdadırlar və bu onu göstərir ki, əslində bu vaxtaşırı bir neçə siyasi məhbusun azadlığa buraxılması əslində gözə künüfürmək üçündür. Nə qədər ki söz fəaliyyət azadlığı təmin olunmayacaq, nə qədər ki repressiya aparatının fəaliyyəti durdurulmayacaq, yeni-yeni insanlar siyasi məhbus taleyə yaşamağa məhkum olacaqdır. Bizim əsas məqsədimiz, ölkəmizdə demokratik azadlıqların təmin olunmasına nail olmaqdır və azadlığa çıxmağımıza görə ilk növbədə sosial şəbəkələrdə olan bizim fəal vətəndaşlara imkan verir. Fəal vətəndaşlarımıza gəlində buraya icazə yoxdur. İmkan verir. Demokratik müxalifətə təşəkkür edirik, beynəlxalq ictimaiyyətə təşəkkür edirik. Onların təzyiqləri, onların davamlı mübarizəsi olmasaydı biz azadlığa çıxmazdıq. Və biz bu gün azadlığa çıxıb mübarizəmizdə qaldığımız yerdən davam edəcəyik və inanırıq ki, bizim mübarizələrin nəticəsində ölkəmizdə demokratiya qalib gələcək. Hamınıza uğurlar. Zəhmət olmasın. İbrahim, həmcə müftəxor da boş yerdə salam qazanır. Salam qazanır. Hoş geldin, evet. Buyur. Evi çektik, koyduğum için de yeni evde. Vay be. Hoş geldin. Ben diyor işte, gelmezse de danışalım. Başa parmağım. Ya, ne oldu? Hobisi var mı? Yok, hobisi yoktu. Yoktu. Onun evvelden görüşü tayin olmuştu. Hadi oturalım. Burada saldım. Hemşehrine oturuyoruz. Sizin de gözünüz aydın, çim abinin çıktı. Ben Nisa bilirdim, ben senden hiç çıkmadım. Çok yakışı, çok yakışı. İndi laf yakışı. Çok yakışı. Bunu bütün gibi ben bunu gördüm. İnsanla düz yüz görüyoruz. Evet. Ağzı bu kadar. Mehmet Bey. Yapışın. Gömen yolda görünür toprak çok olur. Bir yerde çıkmıştır. O siz gittiniz Erzgül Asırdağınızı. Kese yol görüyorsunuz. Faik Hanı, onu cezalandım. Çok güzel bir gün. Fuad Bey'in bütün siyasi məhbusları, dostlarımızı azadlıqda görmək gözəl bir hissdir. Fuad bəy artıq həbsdən çıxan 3 dəqiqələrdə sözünü deyib, onsuz Azərbaycan cəmiyyəti hər hansı bir fərqli gözləntidə deyildi. Fuad bəy elə yaşayıb ki, həyatını, 22 yaşında ilk siyasi məhbus həyatını, ondan sonra xalq cəbhəsindəki mübarizəsini, Azərbaycan cəmiyyətinin 3 il yarıma qədər ki, indi son həbsində içərdə idi Fuad bəy, zərrə qədər şübhəsi olmayıb ki, Fuad bəy oradan daha da möhkəmlənib, daha da təcrübələnib çıxacaq. Başqa cür ola bilməz, heç kimin ağlına, ağlının ucundan keçməyib ki, görəsən Fuad bəy çıxıb nə deyəcək? Elədir də, heç kimin ağlına gəlməyib. Bax, bu ən böyük nailiyyətdir Fuad bəy. Sən həyatında bunu qazanmışsan ki, Azərbaycan cəmiyyətinin səndən gözləntisi bir mənalıdır.
Çox şadıq ki, haqq elədiyin azadlıqdasan. Bilirsiniz də Fuad bəy niyə görə həbs olunmuşdu? Onu görünür bu şad gündə cəmaatin yadına salmaq lazımdır. Fuad bəy ilk növbədə bizim milli şura olaraq, xalq rəfəsi olaraq keçirdiyimiz o izdihamlı mitinglərə görə həbs olunmuşdu. Əsas səbəb oradan başlayırdı. Axtarırdılar, bəhanə axtarırdılar Fuad bəy həbs eləmək üçün. Fuad bəy bizim Milli Şuranın miting komitəsinin rəhbəri idi. Həbs olunana qədər o rəhbərliyə eləyirdi. O həbs olunandan sonra Gözəl xanım rəhbərliyə elədi və elə bildilər ki, mitinglərə rəhbərliyə eləyən şəxsləri götürməklə Azərbaycan xalqının güya artıq daha müqaviməti sınacaq. Belə primitiv yanaşırdılar bizə. Bizim təşkilatımızı da biraz yaxşı qiymətləndirməmişdilər deyəsən. Demək ki, Fuad bəyi ona görə həbs eləmək istəyirdilər, bilirdik. Ondan sonra da məlum Nardaran hadisələri baş verən zaman Fuad bəy bir rekordçudur, rəsmən yazdığı statuslara görə həbs olunmuş adamdır. Facebook statuslarına görə Azərbaycanda 10 il müddətinə azadlıqdan məhrum edilmiş yeganə, ümid edirik ki, Allah qoysa elə bütün tarixi boyu yeganə adam olacaq. Bundan sonra biz Azərbaycanı yaxşıya dəyişərik və bu rekord da qalar eləsən də. Deməli, Facebook statusuna görə, niyə görə o zaman Nardaranda bir cinayət işlənmişdi. Nardaranda siyasi abonentlərini həbs eləməkdən ötürü belə bir cinayət işlənmişdi və gəlin professor, imkan yaradın Nuraddin müəllimə, Sakit bəy. Deməli, Fuad bəy həmin dəqiqələrdə Azərbaycan cəmiyyəti şokda olanda, yadınızda var da necə bir şok yaranmışdı. Deməli, həmin o şokda olan vaxtda Nardarandakı cinayətə etiraz eləmişdi və onu əsas götürərək Fuad bəyi Facebook statusuna görə həbs elədilər. Amma bütün bu işlərin arxasında daha ciddi bir mətləb vardı, o barədə qısaca danışmaq istəyirəm. Baxın, bu mitinglərin qarşısını almaqda, Nardaran hadisələrində Fuad bəyin o prinsipial mövqeyini bəhanə kimi götürməkdə, bunların hamısı zahiri tərəfdir. Arxadakı mahiyyət nədir? Azərbaycanı türkmənistanlaşdırmaq istəyirdilər. 13-14-cü illəri yadınıza salın. 2013-2014-cü illərdə deməli, ailə hakimiyyəti Azərbaycanda vətəndaş cəmiyyətini, azad mətbuatı və müxalifəti sıradan çıxarmaq xətti götürdü. İndi bir çoxlarının yadından çıxıb xeyli təbliğatçıları yaranıb İlham Əliyevin. Ona görə mən məcburam yada salın bu şeyləri ki, əslində hakimiyyətin niyyəti 2014-cü ilin xüsusilə yayında ortaya qoyduğu niyyət yadınızda var, vətəndaş cəmiyyətinin, hüquq müdafiəçilərinin hamısının deməli həbs olunması vətəndaş cəmiyyətini də, mətbuatı da, ardınca da müxalifəti məhv eləmək idi. Biz o zaman dirəndik. Xalq cəbhəsi olaraq, Milli Şura olaraq dirəndik və ona görə də bu dirənişi dağıtmaq idi məqsəd. Fuad Qəhrəmanlı, Gözəl Bayramlı Azərbaycan xalq cəbhəsinin əsas sütunları idi və ona görə də məqsəd xalq cəbhəsinin, Milli Şuranın dirənişini sarsıtmaq, ölkəni türkmənistanlaşdırmaq idi. Çox şükürlər olsun ki, millətimiz bu işdə bizi tək qoymadı meydanda. İlk gündən siyasi məhbuslarımıza sahib çıxdı, meydanda olan siyasi qüvvəyə sahib çıxdı və biz addım-addım dirənişimizi davam edərək gəlib 19 yanvara çıxdıq. 19 yanvarda nə oldu? 19 yanvarda 10 minlərlə insan meydanlara axışıb, bütün hədələrə baxmayaraq, bütün maniyələrə baxmayaraq gəldilər meydanlara, dedilər ki, bu siyasi məhbusları məhv eləməyə sizə imkan verməyəcəyik. 19 yanvardan əvvəl nə baş vermişdi? İlham Əliyev hakimiyyəti artıq azadlığa çıxma müddəti başa çatmış siyasi məhbusları ikinci dövrə başlamışdı həbs eləməyə. Heç kim ümid eləməsin ki, müddətə başa çatandan sonra azadlığa çıxacaq. Verilən mesaj bu idi. O bu mesajı verdi, cəmiyyət də o mesajı qaytardı özünə. Dedi, biz də sənə bu imkanı verməyəcəyik. Sən demirsən ki, onları məhv eləyəcəm. Biz də sənə cəmiyyət olaraq artıq buradan bir sarı kart göstəririk ki, biz də imkan verməyəcək ki, bu millətin sözünü deyən, bu millətin mübarizəsini aparan və buna görə illərini məhbəslərdə çürdülən insanların axıra qədər məhv edilməsinə imkan verməyəcəyik. 19 yanvarın mesajı bu idi. Və Azərbaycan hakimiyyəti anladı. Gördü ki, Azərbaycan cəmiyyəti böyük partlayış ərəfəsindədir. Əslində, 19 yanvarda ifadə olunan o ümumxalq iradəsi böyük partlayışdan xəbər verir.
Və ona görə mesaj alındı. Düşündülər. Əvvəl Mehman Hüseynovla bağlı səhv düzəldildi. Sonra sosial sərəncamlarla istədilər gündəmi dəyişsinlər. Gördülər, yox, Azərbaycan cəmiyyətinin gedərək tələbləri artır və bu atılmalı olan addım atıldı. Əlbəttə ki, bu addımın atılmağı düzgün istiqamətdə olan bir addımdır. Amma yetərli deyil. Bizim məhbəsdə dostlarımız içəridə. Necə olur ki, mən siyasi məhbuslarla bağlı çox paylaşım edirəm. Kollektiv, fərdi. Amma bu günlərdə bir ayrıca bir plakat paylaşmışdım Qarabağ qaziləri ilə bağlı. Mənə çox maraqlı, paradoksal, həm də düşündürücü gəldi. Qarabağ qazilərindən heç kim buraxmadılar. Əfqan Muxtarlı, Asif Yusifli, Babək Həsənov, Salih Rüstəmli bircəciyi də çıxmadı. Qohumlarına güllər. Bəli, Seymur Həzi, bizim gənc siyasi fəallarımız, Fuad Əhmədli, Orxan Baxışlı, Azad Həsənov, Elçin İsmayıllı, Ziya Əsədli, dindarlar. Bəs deyirdiniz ki, bu dindarlar Nardaran hadisələrində baş verənlər çox dəhşətli bir cinayətdir, vətənə xəyanətdir. Məni neçə illərdir şantaj edirlər, niyə müdafiə edirsən Talib Ağırzadəni, niyə müdafiə edirsən Nardaranda deməli, bu həbs olunmuş insanları. Onların 9 nəfəri artıq azadlıqdadır. Eyni maddədir, eyni əməldir. Necə olur indi? Deməli, bir yerdə etiraf eləməli olursunuz ki, nahaqdandır bu adamların da həbsi. Bugün əgər Elçin Qasımlı azadlığa çıxırsa, Talib bəyin müavini, Müsəlman Birliyi Hərəkatının sədri müavini, deməli, Talib bəyin özünün də azadlığa çıxması çox uzaqda deyil. Məsə ondan bizi bu 3 ildə nə şantaj edirsiniz ki, niyə bu Müsəlman Birliyi Hərəkatını siz müdafiə elədiniz? Əslində, Fuad bəyin belə ağır cəzalandırılması məhz onunla bağlı idi ki, necə yəni, siz dünyəvi bir partiyanın sədr müavini cəsarət eləmişsiniz, bu dindar fəallara belə bir mənalı dəstək vermişsiniz, cəmiyyətə görk eləmək istəyirdilər. Bax, indi ona görə də bu günün qəhrəmanı Fuad bəydir, bilmirəm o sizə mən yolda olanda danışır, danışmayıb, yoxsa indən belə də yəqin söz olacaq, o danışmalıdır, amma mən sağ olun, bu internet mediasının fəallarına təşəkkür edirəm bu müddətdə. Çox böyük fəallıq göstərirlər, xalqın iradəsini yayırlar, çatdırırlar və fürsətdən istifadə edib bu məqamları çatdırmaq istəyirdim ki, biz səhnəni bütöv görək, biz ana qiymət verməyək, o ana gətirib çıxardan yola baxaq. Nə istəyirdilər? Hər şey qiymət niyyətə görə olunmalıdır. Bəli, bu hakimiyyət Azərbaycanda müxalifətçiliyi də, vətəndaş cəmiyyətini də, alternativliyi də tamamilə sıradan çıxarmaq istəyirdi. Azərbaycan xalqı buna imkan vermədi. Bu günümüzün qəhrəmanı Azərbaycan xalqıdır. Azərbaycan xalqının iradəsi olmasaydı, bu adamları təqdim edəcəklər cinayətkar kimi. Birinci plan harada pozuldu? Kimə cinayətkar dedilərsə siyasətçilərdən xalq bağrına basıb dedi, nə cinayətkar? O mənim övladımdır, mənim sözümü deyib. Nə cinayətkar? Bəs bu günləri dünəndən bəri bütün sosial şəbəkələrdə milyonlarla insan sevinir. Cinayətkarın azadlığa çıxmağına sevinərlər. Hanı bəs hökumət bizə, cəmiyyətə cinayətkar kimi təqdim eləyəcəkdi bu insanları? Alınmadı. Bax, ona görə birinci oradan bu məsələ həll olundu ki, Azərbaycan cəmiyyəti bu böhtanlarla barışmadı. Yemədi Azərbaycan hökumətinin təklif elədiyi həmin bu yeni qaydaları. Qəbul eləmədi. Dedi ki, necə yəni cinayətkar adam haqq sözünü deyib. Sən onu şərrəmisən. Fuad qəhrəmanlı status yazıb, gözəl bayramının çantasına gətirib pul atıblar. Ayıbdır. Milyardları, 10 milyardları mənimsiyib ölkədən aparırlar. Gözəl bayramının çantasına pul atıb tuturlar. Seymur Həzi hamı bilir ki, İlham Əliyevlə bağlı yazılarına görə həbs olunub, güya ki, bir plastik tutulka ilə kiminsə başına vurub. Bəs yaxşı, maşının altına 300 minlik maşının təkərlərinin altına ikisini birdən tapdıyan məmur uşaqları azadlıqdadır. Nə oldu bu plastik şüşənin əziyyəti qutarmadı? 5 il yatıb da Seymur Həzi. Asif Yusifli, hamı bilir ki, Qarabağ qazisi özünü yandıranda şəhərin mərkəzində miting təyin elədiyinə görə həbs olunub. Acıqları soymayıb hələ də. Və millət bunu qəbul eləmədi. Bunu millət qəbul eləmədi. Cavan bir oğlan çıxır ortalığa, Orxan Baxışlı gedir, Elmarın qəbrinin üstündə deyir ki, Elmarı öldürmüşsüz, biz varıq. Nə oldu? Nə böyük şey olub axı? Buna görə adamı bədbəxt eləyərlər, cibinə narkotika qoyarlar. Bəs indi hələ də həbsdə saxladığınız Fuad Əhmədlini, faktiki Fuad Əhmədlini həbs eləyiblər.
Ona görə ki, o vaxt Faiq əmirli ilə, mənim köməkçimlə o da buradadır. Bir yerdə onları tutmuşdular, öz aləmlərində bu dərin ağılları ilə məni aparı Fətulla Gülənə bağlayacaqdılar. Bu adam tamamilə haqsız yerə. Amma məhkəməyə nə çıxartdılar? Kiminsə telefonunun deməli, konturunun olub-olmadığını başqa bir adama verib. Ya, bu telefon şirkətində işləyirdi. Siz bilirsiniz kimi çıxarmışsınız azadlığa? Milli Təhlükəsizlik Nazirliyinin Əməliyyat Texniki İdarəsinin rəisi General Mayor 1800 deyirlər videoları var. Rəsmi ittihamnamədə mən o deyirləri qoyum qırağa. Rəsmi ittihamnamədə yazılır ki, iş adamlarını çəkiblər, dinləyiblər, 18 milyon manat şantajla pul alıblar. O azadlıqdadır. Amma deyir ki, Fuad Əhmədli dostuna deyib ki, onun deməli nişanlısının kontrolu var, telefonunda yoxsa yox. Buna görə adamı indi də azad eləmirlər. Ona görə bilmək lazımdır. Bu adamlar hamısında haqdan həbs olunmuşdu. Azərbaycan xalqı bunu qəbul eləmədi. Bax, birinci məsələ budur. İkinci, bu adamlar həbs olunandan sonra məqsəd var idi ki, həbsdən heç kim diç qamətindən çıxmasın. Bax, bugünkü bizim hamımızın, bu bayram ovqatımızın bir səbəbi də budur. Açıq demək lazımdır bunu. Söhbət təkcə Fuad Qəhrəmanlının, Gözəl Bayramlının, İlkin Rüstəmzadənin, Qiyasın, Bayramın, bugün həbsdən çıxan Muradın, Əli İnsanovun, dindar fəalların, başqa fəalların, Rüfət Səfərovun və başqalarının təkcə həbsdən çıxmağı deyil, məsələ. Onların necə çıxmağı önəmlidir? Hökumətin məqsədi o idi ki, hamı gələcək ora, onlar orada sonsuza qədər saxlanılacaqlar, sonra bir-bir kim razılaşacaq ki, gəlib məlum heykəlin qabağına baş əysin, çıxacaq. Kim baş əyməyəcəksə, orada məhv olacaq. Bax, hökumətin bu niyyəti ürəyində qaldı. Bugün oradan çıxan insanların hamısı, hansı mətinliklə getmişdilərsə, o şəkildə də qayıdırlar. Bu, Azərbaycan xalqının qələbəsidir və bu mümkün olmazdı əgər Azərbaycan xalqı bu insanlara dəstək verməsəydi. Əlbəttə, bizim partiyadaşlarımız ilk növbədə vaz keçməzdilər Fuad bəydən, başqa bizim siyasi məhbuslarımızdan, amma biz özümüz də azıq axı, millət arxamızda durmasaydı, biz də buna gücümüz çatmazdı. Millət arxamızda durdu. Ona görə bugün millətimizin kiçik də olsa uğur günüdür. Amma bundan bir eyfariyə də düşmək lazım deyil. Bu, yeni bir başlanğıcın əsası qoyulmalıdır. İndi buradan millətimiz mesajı almalıdır ki, millətin darda olan övladlarına sahiblənmək ən vacib işidir. Nəticəsini verir, mübarizə aparanda nəticəsini verir, millətdən böyük güc yoxdur. Və bu millət toparlanaraq, təkcə siyasi məhbusları yox, elə özünü də azad eləməlidir. Onu da eləyəcək Allah qoysa, mən inanıram ki, Fuad bəyin digər dostlarımızın azadlığa çıxmağı bütövlükdə ölkə miqyasında böyük faydalar verəcək öz yerində, amma təşkilatımız üçün də olduqca gözəl bir möhtəşəm xəbərdir. Çox şükürlər olsun, çox şadam ki, yenidən evində, eşiyində, dostlarının yanındasın. Xoş gəldin. Çox sağ olun. Oradan Əli bəy həmişə olduğu kimi elə danışdı ki, ondan sonra danışmaq bir qədər yəni çətinlik yaradır. Yəni, elə bir toxunulmamış məsələ qalmadı. Sadəcə olaraq onu qeyd edeyim ki, biz harada qalmışdıqsa, oradan da yolumuza başlayacaq, davam edəcəyik. Və bizim üçün heç nə dəyişməyib. Bu məşhur cəbhəçilərin bir formulası vardı. Hədəf bəlli, lider bəlli, təşkilat bəlli. Yəni, eyni biz hansı yolu gəlmişiksə, bundan sonra da Allahın köməkli ilə, inşallah sizlərin də, xalqımızın da iştirakı ilə qələbiyə qədər o yolu davam elətdirəcəyik. Və bu, sadəcə olaraq, belə deyək də, fanatik bir inam deyil. Bugün ən praqmatik yanaşmadır. Bugün demokratik qüvvələrin uğrunda mübarizə apardığı bu ideallar, məqsədlər Azərbaycanda gerçəkləşmə ərəfəsindədir. Və əslində, bugün siyasi məhbusların bir çoxlarının azadlığa çıxması da rejimin siyasi represiya dişlərinin tökülməsinin nəticəsidir. Bunlardan olmuş olsaydı, ötən il bir nəfəri də buraxmadılar. Yenə də buraxmayacaqlar. Bunlar buraxmaq üçün, İlham Əliyev siyasi məhbusları buraxmaq üçün həbsini sifariş verməmişdir ki, ona görə sifariş verilmişdir ki, ilk növbədə Azərbaycan xalqının haqqı uğrunda mübarizə aparan, ölkəmizdə demokratik dəyişikliklər uğrunda mübarizə aparan insanları aparıb o həbsxanalarda sındırsınlar və onların simasında cəmiyyətdə bir qorxu nümunəsi təqdim eləsinlər ki, buydu sizin öndə gedənləriniz, buydu mu sizin haqqınızı müdafiə edəndə, özləri çətinə düşən kimi sındılar, yollarından döndülər. Bunu təqdim eləmək istəyirdi, ancaq alınmadı və siyasi repressiyaların cəmiyyətimizə gətirdiyi bir
xeyir ondan ibarət oldu ki, bu rejim istəmədən öz qənimlərini, özünə qarşı mübarizə aparanları, qəhrəmanlar kimi, mən özüm istisna edirəm, burada digər dostlarımızı nəzərdə tuturam, cəmiyyətə növbəti dəfə tanıtdı və cəmiyyət gördü ki, doğrudan da onun haqqı uğrunda mübarizə aparan insanları çətinliklərlə, təzyiqlərlə, ən müxtəlif üsullarla sındırmaq mümkün deyil. Onlar azadlıqda necə edilərsə, həbsxanada da elədi, çıxandan da sonra eyni yolu davam elətdirdilər. Və bir də istəyirdilər ki, cəmiyyətimizdə bu həbslərlə bir xof yaratsınlar ki, kim danışarsa dilini kəsərik, kim öz haqqı uğrunda mübarizə apararsa, kim bunların öz başnalığına ailə hakimiyyətinə etiraz eləyərsə, onun yeri həbsxanadır, onun ömrünü məhv eləyərik. Ancaq bu da alınmadı. O nəinki cəmiyyətdə qorxu yaratmadı. Avtoritar rejimlərin süqutu o zaman başlayır ki, onlara repressiya siyasəti cəmiyyətdə xof yaratmır, nifrət yaradır. Və 19-unda olan mitinqdə həmin nifrətin təcəssümü idi ki, cəmiyyət həmin repressiyaların aldığı mesaj məhz rejimin üzünə çırpılan nifrət hissi oldu. Və o insanlar meydana kütləvi surətdə toplaşdılar və hakimiyyətə göstərdilər ki, artıq bu siyasəti davam elətdirməyin perspektivi yoxdur. Və artıq mühüm geopolitik dəyişikliklər baş verir. Bizim ölkəmiz elə bir mərhələyə daxil olub ki, artıq yerləşdiyimiz region elə bir mərhələyə daxil olub ki, demokratiya təkcə Azərbaycan xalqının arzusu deyil, demokratiya həm də Azərbaycanla bağlı beynəlxalq qlobal bir tələbə çevrilibdir, qloballaşmanın əsas şərtlərindən biridir Azərbaycan üçün və Azərbaycan xalqı bu mübarizədə tək deyil. Necə ki, müxalifət tək deyil, Azərbaycan xalqı ilə birgədir və bu meydanda bugün təsdiq olundu, bu təkcə bizim iddiamız deyil. Eyni zamanda Avropa parlamentinin qətnaməsi ilə o da təsdiq olundu ki, Azərbaycan xalqı da tək deyil. Bugün avtoritar rejimlər küncə qısnanıblar. Bugün avtoritar rejimlər artıq öz geri sayımlarını başlayıblar. Onlar bundan sonra nə yola əl atırlarsa açsınlar, nə hansı vasitəyə əl atırlarsa açsınlar, öz əleyhlərinə işləyəcək. Təsəvvür edin, indiyə qədər xalqa barmaq silkələməklə öz ömürlərini uzatmağa çalışırdılar. İndi nə edirlər? Müxalifətin uğurlu mitinqindən sonra, qərbin təzyiqlərindən sonra nə edirlər? Başlayıblar xalqa jestlər eləmək, gör hansı addımlar atmağa. Ancaq unudurlar ki, bunlar o qədər çirkaba batıblar ki, o qədər cəmiyyətin nəzərində simalarını itiriblər ki, o qədər bunlara qarşı kütləvi bir nifrət var ki və o qədər korrupsiyalaşıblar ki, mənəvi baxımdan, siyasi baxımdan deqradasiya uğrayıblar ki, bunların müsbət bir iş görmək potensialı artıq yoxdur. Bunlar nəyi görsələr, müsbət adına görsələr, onu ala yarımçıq görəcəklər. O cəmiyyətdəki narazılığı əslində etirafı kimi səslənəcəkdir, o real nəticələr verməyəcək. İnşallah Azərbaycan cəmiyyətində real nəticələrin olması, demokratik dəyişikliklərin olmasına bağlıdır. Azərbaycan xalqının bütövlükdə Azərbaycan boyda həbsxanadan qurtulması Azərbaycanda demokratiyanın qələbə çalmasından asılıdır və bu sadəcə olaraq bir arzu deyil, bu günümüzün reallığıdır və bizlər bir yerdə Azərbaycan Xalq Cəbhəsinin öncülüyü ilə, Əli bəyin öncülüyü ilə, Milli Şuranın öncülüyü ilə hamımız bircə bu gün sosial şəbəkələrdə aktivlik edən, bu rejimin repressiya siyasətinə baxmayaraq, heç bir siyasi mənsubiyyəti olmasa da, bu rejimi tənqid edən, onun öz başlanğıclarına qarşı cəsarətlə mövqe qoyan, adlarda tanıdığımız bizim o gənc dostlarımızın, yeni-yeni prosesə qoşulan insanların səylərlə bütün xalq olaraq, hər hansı sinif ayrımına getmədən, sosial təbəqə ayrımına getmədən, bircə səylərimizlə bu dəyişiklikləri gerçəkləşdirəcəyik. Bu dəyişikliklər təkcə bir partiyanın, bir zümrənin mənafeyinə xidmət eləmir. Bu bütövlükdə millətin mənafeyinə xidmət eləyir. Biz o işin qulpundan yapışmışıq ki, o məqsəd uğrunda mübarizə aparıq ki, o millətin işidir. O partiyanın işi deyil. Bugün biz partiya mübarizəsi aparmırıq. Bugün biz siyasi mübarizə aparmırıq. Bugün biz şərə qarşı haqq mübarizəsi aparırıq və bizim müqəddəs dinimizdə də Allah neytrallıq qoymur. Deyir ya Allahın firqəsindən belə işləri. Allahın firqəsi və şeytanın firqəsi. Bugün cəmiyyətimizdə də bu məsələ bu şəkildə açıq qoyulubdur. Ya haqqın tərəfindəsən, ya şeytanın tərəfindəsən. Və biz inanırıq ki, Azərbaycan xalqı artıq onu göstərib ki, Azərbaycan xalqı haqqın tərəfindədir, təkcə haqqın tərəfində deyil. Bu bir mənəvi dəstəkdir, həm də praktik dəstəkdir, praktik mübarizədə iştirak eləməkdir və hakimiyyətin son vaxtlar mitinqlərə icazə verməməsi də onunla bağlıdır ki, onlar qorxurlar, onların indiyə qədər apardıqları o yalan təbliğat iflasa uğrayır, çünki meydanda xalq göstərir ki, xalq hansı mövqədədir, xalq özünə kimləri rəhbər görmək istəyir, xalq hansı dəyişikliklərin tərəfindədir, xalq hansı
mövqeyi uğrunda mübarizəyə hazırdır. Və bütün bunların artıq belə deyək də o efir təbliğatları, o heç kimin oxumadığı mətbuat vasitəsilə apardıqları təbliğat heç kimi artıq təsir göstərmir. Hakimiyyət bu gün indiyə qədər olmadığı qədər gücsüz bir vəziyyətə məruz qalıbdır. Təsəvvür edin, nə repressiyalar effekt verir, nə təbliğat effekt verir, heç nə ilə artıq bu cəmiyyətə təsir göstərmək imkanında deyil. Çünki mənəvi baxımdan tam tükəniblər, çünki bu xalqın nəzərində tamamilə ifşa olunublar. Bunların artıq deyəcək söz yoxdur. Deyəcək söz demokratik qüvvələrindir, deyəcək söz Azərbaycan xalqınındır. İnşallah biz hamılıqla birgə qalib gələcəyik və göstərəcəyik ki, bizim indiyə qədər apardığımız mübarizələr, çəkdiyimiz bu möhnətlər, həbsxanalarda çəkdiyimiz o çətinliklər hamısı bizim mübarizəmizə xidmət edib və bu bütün hamısı bunların hamısı bizim mübarizəyə qoyduğumuz sərmayələrdir. Bizim həbsimiz Azərbaycan xalqının mübarizəyə qoyduğu sərmayələrdir. Faciə onda olardı ki, Azərbaycan xalqının içərisindən siyasi məhbuslar çıxmazdı. Avtoritar hakimiyyət cəmiyyətə barmaq silkələyərdi və onun qarşısına kimlərsə çıxmazdı. Və bu bizim gücümüzdür, xalq olaraq gücümüzdür ki, bunların bu qədər özbaşınalığı və zorakılığı qarşısında biz xalq olaraq geri çəkilmədik, hər cür möhnətə, qurbana hazır olduğumuzu göstərdik və inşallah bunun da nəticəsini bircə görəcəyik. Hamıza təşəkkürlər. Amin.